Gəncədə ümummilli lider Heydər Əliyevin xatirəsi yad edilib. Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk, Gəncədə səfərdə olan Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi və ofis rəhbəri Handə Harmancı və digər rəsmilər Ulu Öndərin şəhərin mərkəzi meydanında ucaldılmış abidəsi önünə gül dəstələri düzüb. Xatirəsini dərin ehtiramla anıblar. Qeyd edək ki, ölkədə tətbiq edilən xüsusi karantin rejiminin qaydaları nəzərə alınaraq, sakinlər anım mərasimində iştirak etməyiblər.